Ölkəmizi nüfuzlu idman yarışından 17 gün ayırır. Hansı ki bu tədbir Azərbaycanı bütün dünyaya, Avropa ölkəsi, eyni zamanda dünyəvi dövlət, Müsəlman Şərqi ilə Xristiyan Qərbi arasındakı körpü kimi tanınacaq. İlk Avropa oyunları dünyanın Azərbaycanın qədim tarixi, gözəlliyi, musiqisi, incəsənəti, milli mətbəxi qonaqpərvərliyi ilə tanış olması üçün də yaxşı fürsətdir. Ölkəmizi səyahətə çıxan ilk Avropa oyunlarının məşəli Şəkidən sonra bugün İsmayıl rayonuna gətirilib. Burada məşəl mərasimi şəhərin giriş hissəsindən Nizami küçəsindən start götürüb. Məşəli izləmək üçün böyülü kiçili yüzlərlə rayon sakini küçə və prospektlərə axışıb. İdmançıların müşahidəti ilə məşəl 3 km məsafədə gəzdirilərək Heydər Əliyev mərkəzinin qarşısındakı mərkəzi meydanda alovlandırılıb. Məşəlin bugün növbəti dayanacağı Qəbələ rayonu olacaq. Burada möhtəşəm alov festivalının keçirilməsi nəzərdə tutulur.